36-cı maddə. Hazırda qüvvədədir. Əmək müqaviləsi əsasında işləyənlərin tətil etmək hüququ yalnız qanunla nəzərdə tutulmuş hallarda məhdudlaşdırıla bilər. Azərbaycan Respublikasının silahlı qüvvələrində və digər silahlı birləşmələrdə xidmət edən hərbi qulluqçular və mülki şəxslər tətil edə bilməzlər. Təklif edilən əlavə. Qanunla müəyyən edilmiş hallar istisna olmaqla lockout qadağandır. Dəyişikliyin önəmi. Əmək məcəlləsində işçilərin tətil, işə götürənlərin isə lockout hüququ var. Əgər işə götürən hesab edirsə ki, ona qarşı olan tətil əsassızdır və ziyan vurur, bu zaman lockout elan edərək müəssisəni müvəqqəti bağlaya bilər. Yeni təklif ondan ibarətdir ki, işə götürən lockout hüququndan özbaşına istifadə edə bilməz. Konstitusion səviyyədə lockoutun qadağan olunması işçi hüquqlarının qorunmasına xidmət edir. Yəni, müəssisə rəhbəri işçilərə təzyiq məqsədi ilə oranı bağlaya bilməz. Tətil zamanı işə götürən lockout hüququndan yalnız qanunla müəyyən olunmuş hallarda istifadə edə bilər. Beynəlxalq Əmək Təşkilatının 29 iyun 1951-ci ildə qəbul etdiyi 92 saylı tövsiyədə kollektiv mübahisələr zamanı problemlərin həlli istiqamətində danışıqların getdiyi dövrdə tərəflərə məsləhət görülür ki, tətil və lockout praktikasından istifadə etməsinlər. Göründüyü kimi təklif olunan dəyişiklik Beynəlxalq Əmək Təşkilatının tövsiyələrinə də uyğundur.